Mən üzümü Aslan Şahverdiyevə tutub demək istəyirəm ki, ay Aslan Şahverdiyev, sən bu milləti niyə belə atxod sayırsan? Azərbaycandan cəmaat didərgin düşüb, indi bu milləti bilmirəm nəyə görə sayır atxod. 2015-ci ilin noyabr ayında üzr istəyirəm, Allah bağları uşaqlasın sənin də, uşaq olasıydı. Uşağı da ki, doğulana kimi hər ay neçə dəfələrlə də Şirvan şəhərində, Hacıqabulun özündə, özümüz Hacıqabulda oluruq. Bakının bir dəfə ayda mütləq Bakıya gəlirdi, bir dəfə Əlbayramlıya Şirvan şəhərində, iki dəfə də Hacıqabulda yoxlanış belə oluruq. Heç nə xəstəlik zad olmadı, hər şey normaldı. Gəldi, yoxsun, bu 5 nömrəli də yoxlayırlar, bir sevil həkim var orada, o da yoxlayır. Nətər lazımdır, əladır, hər şey, heç bir problem yoxdur, uzi olunub, nə olunub. Gəldi, qardaş, bizə 5 nömrəli bayılda doğum ev var orada. 700 manatı qoy bura, Allah hamd olsun, qapıda durmaq, istəyirə yoxdur, qapıda duranlar, qapı açıb bağlayanlar da, nəzarətçi qadınlar, elə üzlərini aparırlar ki, dəhşət. Qoy, yoxsun, pulu qoyun bura, xəstə orada ölür, nədir? Pulu qoyun burada, 700 manat aldılar. Əcə belə dilə aldılar. Dollar gətmişik ki, şimdi 78 manatla, neçə ilə, 105 ilə, neçə ilə, yoxu gedin dolları xırdalıyın gətirir. Nəysə, bunlar deyən pulu gətirib vermişik bura, üzünlərə, hamının üzünlərə, uşağı da öldürdülər. Doğuş zamanı uşağı da öldürdülər. Sonradan başımız xarab olub, ağlayır, mənim o əmbiyan. Gəlmişik bura, bir ildir buradayım, Moskvadayım bura. Uşaq olur. Bir aydır, 27-si noyabrda. Mən qardaş, həkim orada tapa bilmirəm ki, həkimə pul verim. And olsun Allaha, həkimə tapa bilmirəm. Gəlib skoru aparıb. Bir dənə adam soruşmur, haradan gəlmişsiniz, kimsiniz, nəçisiniz. Uşaq olur, Allaha çox şükür, sağlam, hər şey. Gedmişəm, nə bilim, bir şokolad, karıbka belə, bir 500 rublada belə. Oxşun, bir harca 2000 rublada kanyak almışam. Həkim elə aparır özünü, götürmürüm onu, məcburu vermişəm, elə aparır özünü, elə bir gilən ki, nə bilməyə, vurusun pulu nədir, elə bir 30 min, 50 min buna pul versən. Gücünən o padarqanı, bizimkilər qoyub üstünə ki, yoxa 700 manatı qoyub bura, pul, əsas puldur, pulu qoyub bura, ölsün də xəstə heç də ölsün. Bizdə bunu fəxr sayırlar, ona görə ki, onların aslan kimi böyükləri var. Sən deyə bilərsənmi ki, nəyə görə? Bu milləti atxod adlandırırsan. Mən indi Allaha çox şükürlər olsun, çox şükür Allaha, Allahın köməkliyi ilə uşaq doğuldu burada. Mən həkimə pul verə bilmədim, pul götürmədi burada həkim. O da həmçinin dedi, mənə pis baxarlar burada, mən pul götürsəm. Mən gedib ona padarka alıb gətirmişəm, bir Azərbaycan pulu ilə 50 manat dəyərində. Onu ona mən verə bilmədim. Axırı ki, hansısa bir mesistirə verib xahiş edəmişəm ki, deyin götürsün. İndi sən deyə bilərsənmi ki, milləti səni kimlərdir, səni kimi atxodlardır bu cürünə salıb, necə deyim, çöllərə, küçələrə salıb, cəmaat da bilmir necə gəlsin, yaşasın, ömrün sürsün. Səni kimi atxodlar Azərbaycanı zəbt eləyib, yığıb başına o nazirlər var, bəzi nazirlər atxodlar, Azərbaycanın qanına susayanlar, qanı Azərbaycanlı qanı olmayanlar, həkimlər var. Universitet müəllimləri var, hamısı sənin kimi atxodlardır.